Zirənin biraz bəxti də gətirdi. Gəlin o vurulan qollara baxaq. Birinci qol Turan Tovuzun müdafiəçilərinin yersiz top itkisindən sonra baş verdi. İkinci qol isə çox heç də bir təhlükəli olmayan bir zərbəni, uzaqdan endirilən Mezakoldinin endirdiyi zərbəni Aydın Bayramov dəf eləyə bilmədi və topu qapısından buraxdı. Düzdür, Mezakoldinin zərbəsini də biz qeyd eləməliyik. Yəni, bu episodlar arasında, bu iki qol arasında Turan çox böyük fəallıq nümayiş etdirirdi və bir neçə qol şansı vardı. Düzdür, onlardan yalnız birindən istifadə eləyə bildilər. Yeri gəlmişkən Zirənin yaxşı qol episodu da oldu. Birinci sən sonunda Rəhim Sadıqovun zərbəsindən sonra top qapı dirəyinə tuş gəldi. Ümumiyyətlə, Zirə yaratdığı, əgər belə demək mümkünsə ki, yaratdığı 3 real qol imkanından ikisindən istifadə elədi. Və bu da kifayət elədi qələbə üçün. Yenə deyirəm, əslində qərb təmsilçisi Turan komandası rəqibindən bu oyunda üstünüdür. Onlar hələ ki episodları sağa sola xərcləyirlər. Zirə, bayaq dediyim kimi, o 3 real qol vəziyyətindən ikisini də fərqlənə bildilər. Ümumiyyətlə, deyim ki, Turan Tovuz bu mövsümdə daha çox fərdi səhvlərdən qollar buraxır. Haradasa saysaq ən azı bir 10-12 xal fərdi. Deyək ki, Aydın Bayramov səhvləri, Şəhriyar Əliyevi biz xüsusi qeyd eləməliyik. Elə bu oyunda da onun da səhv oldu birinci qolda. Zirə qələbə sayəsində yenidən ikinci pilləyə qalxdı. Düzdür, elə də böyük fərq yoxdur rəqibləri ilə, yalnız bir xal ayırır. Məsələn, növbəti bir məğlubiyyət komandanı yenidən 4-cü ya 5-ci yerə ata bilər. Məsələn, belə deyim də, Qarabağ Neftçi tərəfdarlarını və Bojevçin oyunlarına cavab vermək üçün bu oyuna yəqin ki, köklənəcək. Yəni, deməsinlər ki, elə məhz Neftçiyə qarşı Qarabağ köklənir, motivasiya olur. Mən düşünürəm ki, elə bu oyuna da, Zirə ilə oyuna da bu cür yanaşacaq Qarabağ komandası. Rəşad Sadıqov özü də etiraf elədi. Mən də hesab edirəm ki, bu oyunun ədalətli nəticəsi heç-heç idi. Anar Xəqani müəllim çox doğru bir məqama toxundu. Turan Tovuz demək olar ki, bu mövsümdə əksər oyunlarda heç bir rəqibindən geri qalmayıb oyununa görə. Sadəcə olaraq bu fərdi səhvlər və komandanın hazırda turnir cədvəlində bura qədər gəlib çıxmasına şərait yaradır. Yəni, düşünürəm yəni, 49 ki, diqqətli olsaydılar, ən azı 5-likdə ola bilərdilər. Bu, hardasa belə görürəm budur ki, Turan Tovuz necə futbol oynayıb, irəli gediblər qol vurmaq üçün arxaya yaddan çıxır. Yəni, arxada qədər təbii ki, o demək ki, müdafiətsizdir. Müdafiə xətti də olur, bəlli bir stil olur. Sadəcə olaraq, əgər komanda bu günləri 49 top vurub buraxıbsa, demək ki, bəli, mən düşünürəm, çox az deyil. Yəni, ona görə bu artıq müdafiə xəttinin o demək ki, tam etibarı oynamırlar müdafiə xətti. Hücum xətti, ön xətti, ümumiyyət 48 top bu günlərə baxsaq, Qarabağdan sonra ən çox top vuran komanda, yəni ən məsul komanda. Yəni ona görə bu gün durub demək ki, Turan Tovuz futbol oynamır, məncə ən az bu ədalətsizdir. Yəni futbol oynamayan komanda necə 48 top vurur? Yəni hücum eləyə bilir, sadəcə müdafiədə. Gol vura bilir, sadəcə bəli. Müdafiə və orta xətt. Ola bilər ki, orta xəttdə bura qoşaq, çünki bəzən orta xətti müəyyən qədər kömək eləməyəndə o belə futbol necə dartmayanda müdafiə çox güclü, müdafiə artıq təzyiqə tab gətirmir. Və amma istənilən ona bəli, yəni komanda çox top buraxıb bax və artıq neçə oyunda dayaq yarım müdafiəçisi yoxdur komandada. Çünki məncə Veysəlin zədəli olmağın Turana çox təsir edir. O futbolçu yəni çox belə də kömək edir Turan Tovuz orta xəttdə. Dağıcı funksiyanı yerinə yetirdi rəqibin hücumlarının. Məsələn bu oyunda artıq zədədən yeni qayıdıb. Bu oyunda mənim çox xoşuma gəldi. Baxmayaraq ki, hələ yeni formasını yığır. Yaxşı mübarizə apardı mərkəzi. Yəni bu futbolçunun da düşürəm olmamağı Turan Tovuzun orta xəttinə artıq o təsir edir. Çünki digər yarım dəfə xəttdə yerilən futbolçular Xəyal olsun, Fərid Nəbiyev olsun, Ayxan olsun. Bunlar dağıcıdan daha çox belə yaradıcı futbolçulardır. Bəli, o futbol dinəsi adborları yoxdur. Top alma bacarıqları o qədər deyil, amma Veysəl bu işi, qara işi daha yaxşı yerinə yetirdi. Düşünürəm ki, Veysəlin yoxluğu məhz ona təsir elədi. Amma ümumiyyətlə, bu oyuna götürsək, Turan Tovuzun harada şansı qalırdı, bəlkə bu oyunda qələbə qazansa, tam olaraq qopmayacaqdı, son 3 tura bir ümidlə gələcəkdi. Yəni, yaxşı da şansları da oldu, yəni, düzdür, Zirə də pis oynamadı təcrübəsi hesabına. Təbii ki, bu Zirənin heyətinlə Turan Tovuzun müqayisə edəsə, Zirə də daha keyfiyyətli futbol sarılır. Yəni, bunu da etiraf elək ki, yəni, harada dekmit bir Mezakoli, indi
zərbə düz aydın çobu səhvimi qeyd elə aydın amma ümumiyyətlə tək zərbəni qoyuram buraya Mirzəkulu meydana çıxandan sonra artıq o təmin elə bir dönəmdir ki Turanın artan təzyiqi vardı hesab bərabərləşəndən sonra Turan yəni cinahlar da mərkəzə yəni bir baskı qurdu və həmin anlasan kimi futbolçu lazım idi ki o baskını yatırmaq üçün soyuq başdan soyuq başdan bəli məs Mirzəkulu nə qədər isə yəni çəkisiz olsa əvvəlki formada olmasa da top saxlamaq bacarığı top saxlayırdı biraz oyun hücumu ləngidirdi rəqibi üzərinə çəkirdi və artıq müəyyən o tempi Turanın tempinin qabağını ala bildi və həmin epizodda da ki təcrübə təbii göstərdi zərbə vurdu. Amma yəni qapısının istənilə zərbə nə qədər də yaxşı olsa da hətta bir iki növbədə qapıçının kobu səhvi, yəni bir qapıçı gəlir o top buraxmırsa milliyə dəvət almış bir qapıçı gözü yumulu tutmalı idi. Təbii ki, ən pis halda mən düşünürəm ki, yəni aydın onu çıxarda bilər. Çünki məsafədə uzaqdır. Yəni qapıçı zərbəni də görür, istiqamətini də görür, qərar da vermək üçün vaxtı var. Yaxın məsafədən olsa deyirəm, mən qərar vermək üçün vaxtı yoxdur. Zərbənin gücün trayektoriyası müəyyənləşsin, ən pis halda tutmağa risk eləmirsən, vurub çıxardırsan. Amma elə bir vəziyyətdə topu qapıdan buraxmaq artıq o həlləci oldu və ondan sonra da komanda təbii ki, sınır istərsən, o cür qol buraxan komanda sınır. Ona görə də artıq bərabər qolun vurmaq mümkün olmadı. Ən az bir xalalı ayıq olduq, Allah Turan Toz bu oyunda məni məğlub oldu.